Rivayet edilir ki, Süfyan Es-Sevri rahimahullah demişdir: savadsız abidin və bir də fasik alimin fitnəsindən Allaha sığının. Çünki bu iki sinif insanın fitnəsi insanları fitnəyə məruz qoyur. İbnül Qeyyim rahimahullah bu sözü belə izah etmişdi: İnsanlar ya alimlərdən, ya da abidlərdən ibrət götürər. Və əgər alimləri fasik, abidləri də cahil olarsa, o zaman onların ucbatından hamıya müsibət üz verər və bu fitnə böyüyüb hər kəsi ağuşuna alar.